Xoş gördük hər birinizi. Verilişimizin yeni efir vaxtı ilə qarşınızdayıq. Biri var müəllim olmaq istəyən, biri də var bu peşəni davam elətdirmək istəyən gənclər. Bunların hər birinin kökündə imtahanda yaxşı nəticə qazanmaq durur. Yəni, müəllimlərin işə qəbulu və sertifikasiya imtahanı. Günümüzün gəncliyi özünü hər tərəfli formada cəmiyyətin sosial sferasında inkişaf etdirərək ən yaxşı nəticələri göstərir. Bu nəticələr isə hər bir sahədə uğurlu gələcəyi realizə edir. Gələcək demişkən, gəncliyin təməli onu çox yaxşı öyrədən, tərbiyə edən və savadlı kadr kimi formalaşdıran müəllimlərlə qoyulur. Bir neçə ildir ki, müəllimlərin pedaqoji fəaliyyətə başlaması yalnız imtahanda uğurlu nəticədən sonra mümkün olduğu üçün artıq məktəblərdə xüsusən savadlı gənclər ilbəil artmaqdadır. Başlayaq müəllimlərin işə qəbulu imtahanından. Bu imtahanda yüksək nəticə göstərən gənclərimizlə həm söhbət olmuşuq. İzləyək. İldə bir dəfə keçirilən müəllimlərin işə qəbulu imtahanı yüksək nəticə göstərən gənclərə öz istədikləri məktəblərdə tədris aparmaq fürsəti yaradır. Sonuncu keçirilən müəllimlərin işə qəbulu imtahanında da bir çox gənc sualların əksəriyyətini düzgün cavablandıraraq müəllim adını qazanıb. 2018-ci ildə Naxçıvan Dövlət Universitetinin İngilis dili müəllimliyi ixtisasına qəbul olmuşam və 2022-ci ildə həmin ixtisası müvəffəqiyyətlə bitirmişəm. Elə həmin ildə magistratura ixtisası üzrə Naxçıvan Universitetinə qəbul olmuşam. İngilis dili metodikası və metodologiyası ixtisası üzrə davam etdirmişəm təhsilimi və 2022-ci ildə həmçinin IELTS dərəcəsi almışam İngilis dili səviyyəsi üzrə. Həmin ildən etibarən 2024-cü ilə qədər magistratura ixtisasımı davam elətdirmişəm, təhsilimi davam elətdirmişəm və bu ildə magistraturadan məzun olmuşam. Daha sonra isə bu il artıq MİQ imtahanı, müəllimlərin işə qəbul imtahanına sənəd vermişəm və 87 bal toplayaraq çox müvəffəqiyyətli olduğumu düşünürəm. Çünki heç bir hazırlıqlara qoşulmadan sadəcə öz əzmimlə bunu bacarmışam. Və bunu bacarmağımda təbii ki, keçdiyim mütaliələrin, hazırlıqların da çox böyük köməyi vardır. Çünki mən universitetə qəbul olduğum ildən etibarən hazırlıqlar keçməyə başlamışam. MİQ sertifikasiya hazırlığı keçdiyim üçün də bu mənim üçün çətin olmadı ixtisas cəhətdən. Qısa bir zamanda hazırlaşıb bu balı toplaya bildim. Və ən böyük dəstək isə düşünürəm ki, insanın daxili motivasiyasıdır. Əgər bu olduğu sürəcə hər şeyə nail ola bilərik, özümüzü inandırmağımız və əzmlə çalışmamız kifayət edir. 2016-cı ildə Naxçıvan Musiqi Kollecinə musiqi müəllimliyi ixtisası üzrə qəbul olmuşam. 2020-ci ildə həmin kolleci musiqi müəllimliyi ixtisası üzrə bitirmişəm və müəllimlik adına müvəffəq olmaq üçün Ülkər müəlliməyə müraciət etmişəm. Onunla bərabər 6 ay ərzində müəllimlərin işə qəbulu imtahanına çox yüksək səviyyədə hazırlaşmışıq. Bundan əvvəl mən müəllimlərin işə qəbulu imtahanında iştirak etdim, ancaq nəticə məni qani etmədiyindən ötürü ikinci dəfə mən imtahan verməyə qərar verdim və bunda da yüksək nəticə əldə etdim. Musiqi müəllimliyi ixtisası üzrə ən yüksək nəticəni özüm əldə etmişəm və bu mənim üçün böyük qürur hissidir. Vakansiya seçimində şəhər məktəblərini seçməyi düşünürəm. Müəllimlik ixtisasım olmaqla yanaşı, bu həyatda ən böyük arzularımdan biri olmuşdur. Müəllimlik zirvəsinə ucalmaq, burada uşaqlarla işləmək, onların qayğısına qalmaq, onlara öyrətmək və onlarla yenidən öyrənmək və onların dilinə müəllim kəlməsini eşitmək qədər bu həyatda əvəz olunmaz bir his tanımıram. Gənclərə məsləhətim o olardı ki, məqsədlərinə çatmaq üçün gecə-gündüz çalışsınlar və hədəflərinin, xəyallarının arxasında getsinlər və bilsinlər, inansınlar ki, çəkdikləri əziyyətlərin bir gün sonunda mütləq ki, bəhrəsini görəcəklər. 2015-ci ildə Naxçıvan Müəllimlər İnstitutunun İbtidai sinif ixtisası üzrə daxil olmuşam müəllimlər institutuna. 2019-cu ildə həmin institutu bitirmişəm, məzun olmuşam və bu ilin, 2024-cü ilin iyun ayında keçirilən MİQ imtahanında iştirak etmişəm. Nəticəm digər müdavimlərə nisbətən daha yüksək olubdur. İxtisas sualları daha da rahat gəldi mənim üçün. Hər dəfə sualları yazdıqca daha da həvəslənirdim, daha da özümü müəllimliyə yaxınlaşdığımı, daha da mənim müəllim olmağıma bir addım qaldığını daha da hiss edirdim, daha da sevinirdim. Mən ilk öncə buradan yoldaşıma mənə həm psixoloji cəhətdən, həm də mənəvi dəstək durduğu üçün yoldaşıma təşəkkürümü bildirirəm. O, bu günün özü də mənə çox yaxından dəstək olur. İndi isə ölkəmizin sosial media segmentində geniş paylaşılan iki gənclərdən danışacağım. Ələkbər Ağayev və Sura Rüstəmova. Onlar müəllimlərin işə qəbulu imtahanında yer dəyişmək üçün iştirak edib və yüksək nəticə göstəriblər.
2010-cu ildə Naxçıvan Dövlət Universitetinin Təbiətşünaslıq Fakültəsinə kimya müəllimliyi ixtisasına qəbul olmuşam. 2014-də həmin universiteti bitirdim. Kimya müəllimi olaraq işləyirəm. Müəllimlik gözəl sənətdir. Biz müəllimlik haqqında biraz bəzi yanlış və doğru fikirlərimiz var. Ciddən çətin sənətdir, çünki insanların gələcəyi haqqında bir köməyimiz olur. Bəlkə də onlara ciddən təsir edib şeylərini, düşüncələrini düzgün yola, bəlkə də ola bilər ki, səhv yola çevirə bilmiş oluruq. Ona görə çox məsuliyyətli sənətdir. Çünki insanlar ilə artıq gələcəklərin qurmağına kömək elədiyimiz üçün çox məsuliyyətli olur. 2017-ci ildə Bakıda Azərbaycan Dil Universitetində İngilis dili ədəbiyyatı fakültəsini bitirmişəm. Elə bitirdiyim bir ildən də Ordubad rayon Başsa kənd tam orta məktəbində işə başlamışam. Hal-hazırda 7 illik təcrübəm var. İmtahanı isə daha çox özümü həm sınamaq məqsədi ilə MİQ imtahanına girmək istədim, həm də bir şansımı yoxlamaq istədim ki, necə olar, necə toplaya bilərəm. Əslən, keçirdə imtahana girmişdim və sualları bilirdim. Bəzən Ələkbər müəllimdən sualları müqayisə etdiyimiz zaman görürük ki, məsəl üçün, dəqiq fənlərdə daha çox uşaqlara tədris elədiyimiz bir şeylərdir. Biz tədris elədiyimiz mövzular düşür, amma daha çətin versiyası düşür. Amma mənə elə gəlir ki, humanitar fənlərdə bu biraz fərqli olur. Humanitar fənlərdə tədris elədiyimiz düşsə belə, bizdə kitablar tez-tez dəyişir. Məsəl üçün, hər kitab 4 il qüvvədə qala bilir və bizdə artıq köhnədən keçirilmiş, yəni 4 il bundan əvvəlki kitablar da sala bilirlər və bu mövzularda dəyişiklik ola bilir. Uşaqlara tədris eləmədiyimiz şeylərdə imtihana sala bilirlər. Bununla bağlı biz konferansda da bizə məlumat verilmişdi ki, yəni tədris elədiyimiz şeylər düşə biləcək, amma baza önəmlidir. Yəni ona görə də bazada məsələn bu mövzu varsa, bunu sala bilərlər. Siz uşağa tədris eləsəz də, eləməsəz də. Mən əslində bu imtahanda MİQ-a hazırlaşmağımda ən böyük rol sertifikat imtahanına hazırlaşmağım oldu. Onu əvvəlcədən hazırlaşdığıma görə o məni qabağa saldı ki, mən həm ona hazırlaşdım, də ona hazırlaşmışam, dedim qoy MİQ-a da hazırlaşım, MİQ-a da bir şansımı yoxlayım. Beləliklə imtahan vermiş oldum. Sonuncu MİQ imtahanından 2024-cü ildə kimyanın MİQ imtahanından 95 bal topladım. Yaxşı nəticə idi. Açığı 95-i özüm gözləmirdim. Yüksək nəticə gözləyirdim, ancaq 95 biraz mənim üçün sürpriz oldu. Hazırlaşmışdıq. İxtisas kimya olaraq çox hazırlaşmadıq. Çünki keçən ildə, 2023-cü ildə də daxil olanda suallar aşağı yuxarı görmüşdüm necə idi. Ona görə suallar necə olacağını təxminən bilirdim. Ona görə ixtisasdan çox ciddi hazırlığım olmadı. Sadəcə bir gün suallara zada baxdım. Əsasən kurikulumdan hazırlığım oldu. Kurikulumda hazırlığım onlayn dərslərlə quruldu və onlayn dərslərdə çox şey öyrəndik və ən sonunda da təbii ki, testlərin azadına bu öyrəndiklərimizi daha da yaxşılaşdırdı. Sertifikasiya imtahanında da 56 bal topladım. Düzdür, mənim istədiyim bal olmadı, mən daha yüksək toplamasım, 60 üzərindən 56 topladım. Amma çox da ürəyimcə olan bir nəticə olmadı, metodikadan səhifim var idi, amma o səhifimi ən azından MİQ-də düzətməyə çalışdım. Sağ olsun, mənim qızım çox körlük verən uşaq olmadığı üçün adətən bizim hazırlaşdığımızı görəndə onun sizlərə gözün açandan bizi kitabların içində görür. Boş vaxtımızda hazırlaşmayanda da belə, bəzi kitablar oxuduğumuz üçün uşağın özü bizi kitabların içində gördüyünə görə çox problem törətmirdi. Görürüz ki, biz dərs oxuyuruq, dərsimiz var, oxumalıyıq, özü üçün oynuyordu. Təbii ki, daim belə getmək bizə evdəkilərin də köməyi çox oldu, hətta qonşuların belə köməyi oldu. Ələkbər müəllim də qeyd elədiyi kimi, əslində dəfinə bizə çox da körlük verən bir uşaq deyil və Ələkbər müəllimin də şəxsən kənarda bizim hazırlıqlarımız, mütaliələrimiz olduğuna görə dəfinə hər zaman bu dərs mühitinin içində böyüyüb. Ona görə biz sabah dərs oxuyanda onu öz də kitab dəftərini gətirib yanımızda oturub mən də dərs keçirəm deyə dedikləri olur. Amma burada istər sırayla olsun, mən sertifikat imtahanı hazırlaşdığım zaman Ələkbər müəllimin özü olsun, ailəmiz olsun, hətta öz dediyi kimi qonşularımız olsun, bizə çox dəstək yox. Dəfinə saxladıqlarına görə çox da problemimiz olmurdu. Müəllimlik evdə də təbii ki, ailələr arasında, ailə içində uşaqlarda qruplar seçəndə və yaxud da gələcəkdə ixtisas seçəndə onlar haqqında müzakirələr olur. Dördüncü qruba vermişdim. Dördüncü qrupda təbii ki, həkimlik idi. Ancaq mən heç bu həkimliyi sevməmişdim. İlk 7-ci sinifdən, bəlkə də 8-ci sinifdə müəllimliyi seçib, mən bu peşə üzrə davam eləmişəm. Və bu barədə də təbii ki, anamdan psixoloji bəzi şeylərimiz oldu. Anam çünki həkim olmağımı istəyirdi, cidən həkim olmağımı istəyirdi. Ancaq mən həkimlik, mən heç cürə qanımda yoxdur. Elə müəllimlik olaraq düşünmüşəm, başqa da bir ixtisası düşünməmişəm açığı, başqa da bir peşəni düşünməmişəm. Yəqin ki, bundan sonra da müəllimlik olaraq davam eləyərik.
həyatımıza? Mən tələbə olduğum vaxtlarda, şagird, abituriyent olduğum vaxtlarda müəllimlərlə aramda yaxşı olan bir şagird olmuşam. İstər oxumağıma görə, istər emosional olaraq müəllimlərlə yaxın olmuşam və müəllimliyi sevmişəm. Müəllimi sadəcə bir uşaqları sadəcə bir öyrətmək kimi, sadəcə dərslə əlaqələndirməmişəm. Uşaqların aramızdakı o səmimiyyət, uşaqların həyatında hər hansı bir iz qoymaq, onlara yol göstərmək hər zaman mənim üçün daha dəyərli olub. Ona görə də yəni müəllimlik mənim üçün sadəcə bir peşə deyil, sadəcə pul qazanacağım bir ixtisas deyil. Müəllimlik həmişə mənim üçün dəyərli olub. Çünki uşaqları sevirəm, uşaqlarla vaxt keçirməyi sevirəm. Bunun üçün də ən asan yol müəllimlik idi. Ona görə də sevirəm müəllimliyi. Mən sadəcə videolara baxaraq işləyirdim, sadəcə videolardan öyrənirdim. Test işləməyi son gündə saxlamışdım. Son gündə hər bölmədən də özdə çoxunu eləmədim. Qısa-qısa, kiçik-kiçik testlər elədim. Amma o əvvəlcədən hazırlaşırdı, testlər eləyirdi, yazırdı, pozurdu. Onun kurikulumu hazırlaşmağı, təbii ki, mənim kurikulumu hazırlaşmamdan qat-qat daha yaxşı idi. Ancaq həmişə elə olub, o daha çalışqan olub. Həyatda bəzən bir ədalətsizlik olur, daha çox çalışan olur, bir də başı daha çox işləyən olur da. Mən ədalətsizliyə bəzən düçar oluram, çünki Ələkbər müəllimin həqiqətən də məntiqi olsun, humanitar dəqiq fənlər yatımı olsun, bu da onun məntiqinə təsir edir, çox güclüdür. Ona görə də mən nə qədər çox çalışsam da, o burada da məni keçdi, 95-də, mən 93, 93 yox, 94-də yaxın bir şey, o məni keçdi. Amma oxumaq cəhətdə deyim ki, mən sertifikat imtahanına hazırlaşdığıma görə, mən ondan qabaq başlamışdım kurikuluma, o mən imtahanı verdikdən sonra başladı kurikulumu oxumağa. Bir yerdə suallar müzakirə edilədi, bəzi suallar vardı, öz fikirlərimizi bildirib yarışdırdıq da suallandı və mən onu keçdiyim halda o gəlb MİQ imtihanında mənə keçdi. Bəli, mən ondan daha çox çalışdığım halda nəticəm ondan daha aşağı oldu. Sertifikasiya imtihanı müəllimlərin bilik və bacarıqlarının qiymətləndirilməsi baxımından olduqca mühüm əhəmiyyət daşıyır. Bu imtihanda iştirak edən və yaxşı nəticə göstərən gənclərimizi tanıdaq sizə. Müəllimlərin sertifikasiya imtahanı onların bilik və bacarıqlarını təkmilləşdirmək, yeni təhsil metodlarına yiyələnmək baxımından müstəsna əhəmiyyət daşıyır. Bu imtahanlar həm də məktəblərin savadlı müəllim kadrları ilə komplektləşdirilməsi baxımından zəruridir. Sertifikasiya imtahanı həm də gənc müəllimlər arasında rəqabət də yaradır ki, bu da dərs keyfiyyətinin yüksəlməsinə müsbət təsir göstərir. 22 iyun tarixində keçirilmiş sertifikasiya imtahanında 60 sualdan 56 bal topladım. Və 56 baldan çox da razı deyiləm, çünki çox istəyirəm ki, 60 bal toplayım və məqsədim odur ki, gələcəkdə 60 sualın hamısından cavab düzgün doğru şəkildə cavablandırım. Suallar çox gözəl tərtib olunmuşdu, əsl çərçivə sənədinə uyğun idi hər şey, çox gözəl idi. Yəni, bir müəllim məktəbdə əgər dərs deyirsə, o sualların öhdəsindən çox asan şəkildə gələ bilər. Yəni, öz ixtisasımızdan xüsusi şəkildə hazırlaşmağa heç bir ehtiyac yox idi. Sadəcə, kurikulumda bir balaca düşündürücü suallar var idi. Və hər bir müəllim əgər yüksək bal toplamaq istəyirsə, kurikulumdan da üzərində işləyərək o sualların öhdəsindən gələ bilərdi. Və imtahanla hazırlaşmaqla təbii ki, işlədiyimiz üçün bir balaca çətinlik var idi. Amma öz ixtisasımı rahat bildiyim üçün sadəcə kurikulum üzərində çalışdım və axşam biraz gec saatlarında çalışdım, oxudum, testləri işlədim və mənim üçün rahat oldu. Çox rahat şəkildə hazırlaşdım. Mən 60 bal toplamaq istərdim imtahanda. Sadəcə kurikulumdan bir balaca düşündürücü suallar var idi. Əsasən səhvlərim orada oldu. Amma çalışacağım ki, kurikulum üçün çox çalışacağım ki, gələcək sertifikasiya imtahanında onların hamısını doğru şəkildə cavablandırır. Bu imtahanda artıq şagirdlərimi başa düşdüm. Həqiqətən də imtahan həyəcanlı bir prosesdir. Hər bir insan üçün, hər bir vətəndaş üçün həqiqətən də çox həyəcanlı idi. Amma sualları görəndə artıq həyəcan azalır. Bunu həmişə öz şagirdlərimə də deyirəm ki, siz sualları görəndə həyəcanınız azalacaq. 5 nömrəli məktəbin ingilis dili müəllimiyəm, 14 illik pedagoji fəaliyyətə malikəm. 22 iyunda keçirilmiş sertifikasiya imtahanında iştirak etdim. 60 baldan 59 bal topladım. İxtisas sualları mənə görə olduqca rahat idi. Düşünürəm ki, pedagoji fəaliyyətlə məşğul olan hər bir müəllimi cavablandıra biləcəyi suallar idi. Metodika sualları nisbətən düşündürücü idi, lakin bunun da öhdəsindən gəldi. Çox rahat hazırlaşdım. İxtisas sualları olduqca rahat idi və təcrübəm olduğu üçün yəni ixtisasdan hazırlaşmağa ehtiyac duymadım. Metodika üzərində çalışdım. Çalışdım ki, məktəbdəki boş vaxtlarını dəyərləndirim. Əsasən məktəbdə boş vaxtlarımda, boş saatlarımda hazırlaşdım və yaxşı nəticə əldə etdim. Müəllimliyə artıq
bu ildən etibarən 7-ci ilmə keçirəm. Dediyim kimi hazırlıqlar, mənim əlavə olaraq kanallarım var. Yəni əziyyətim o qədər çoxdur ki, mən onu ötürüb də dövlət qulluğuna sənəd verə bilməzdim. Ona görə yoxsa həmişə ağlımda bir sual olaraq qalır ki, bəlkə dövlət qulluğuna mı sənəd versəydim. Amma müəllimliyi həm işimi sevirəm, həm də ki dediyim kimi əziyyətim böyükdür, bunu yerə ata bilməzdim. Müəllimlik mənim üçün gələcəyə təhsilli, ali savadlı və düzgün davranış sərgiləyə biləcək insanlar yetişdirməkdir. Çünki bütün ixtisasların ən başında müəllimlik gəlir ki, müəllimlər olmasa heç bir ixtisas sahibi gələcəyini təmin edə bilməz. Mən son bir ay qala hazırlaşmışam. Amma davamlı olaraq, məsuliyyətli olaraq, düzənli olaraq, əzimli olaraq mən bu bacaracam demişəm və bacarmışam. Nəticə isə göz önündədir. Çox da razıyam. Ona görə də ən birinci insanların diqqət etməsi gərəkən şey özlərinə inanmaları, motivasiyaları və əzimli olmaları. Yəni bu gün edəcəm deyib, bu gün işim çıxdı, etməyim yox da. Yəni bəhanələr gətirmək bizim özümüzdən asılıdır. Bu deyəcəyimiz hər şey, etdiyimiz hər şey sadəcə bir bəhanədir. İstəsək hər şeyi edə bilərik vaxtında. İnsan istədiyi sürəcə hər şeyə nail ola bilər. İmtahana hazırlaşarkən ən çox maraqlı, ən çox sevindirici hal oldu ki, ixtisasım üzrə çox daha yeni şeylər öyrəndim, çox daha özümü təkmilləşdirdim və mənim özümü təkmilləşdirməyim, inkişaf etdirməyim mənim həmişə diqqət etdiyim məqamdır. Yəni ona görə çox sevindim. Sadəcə MİQ üzrə hazırlaşan tələbələrə uğurlar diləyirəm. Bəzən şagirdlərimizə də bu tövsiyə edirik, şagirdlərimizə deyir ki, ay müəllim, oxuyuruq olmur, çalışırıq olmur, bu qədər əziyyət çəkirik, yazanmırıq deyə deyirlər. Amma məncə belə deyil. Kim nə qədər çalışırsa, axır başı nəticəsini alır. Ona görə də birinci, səbir, iş başdan nəticə gözləməməlisiniz. Məsələn, mən sertifikat imtahanında elə gəldi ki, mən o uğuru əldə edə bilmədim də. Çünki 56 pis nəticə deyil, amma mənim üçün oxuduğuma görə dəyər bir nəticə deyildi. Amma səbir elədikdən sonra MİQ-də bu nəticəyi gördüyümə görə, bəli, çalışmaq uğurun sirridir məncə. Öyrənməyin də ən yaxşı yolu özün öyrətmədən keçir. Kurikulumda da onsuz da bir termin var. Özləri özündə yaxşı çalışmalıdırlar. Çox çalışmalıdırlar ki, bu şey sualları eləyə bilsinlər. İlk dəfə görəcəklər üçün də internetdən nümunələr var, hətta MİQ 2023-ün sualları da paylaşılıb, problem yoxdur. Onları girib mütləq özləri fərdi olaraq eləyib sualların çətinlik səviyyəsini görməlidirlər. Ona görə yaxşı hazırlaşmalıdırlar. Hər bir gəncə bu imtahanlarda və gələcək peşə fəaliyyətlərində uğurlar arzulayır və sizinlə sağollaşıram. Özünüzə yaxşı baxın.